Bakıda keçiriləcək 4-cü İslam Həmrəyliyi Oyunlarının Əməliyyat Komitəsi media nümayəndələri üçün akkreditasiya prosesini açıq elan edib. Bu məqsədlə media nümayəndələri oyunların rəsmi saytının müvafiq bölməsinə daxil olaraq akkreditasiya üçün müraciət edə bilər. Bölmədə media nümayəndələri üçün akkreditasiyadan keçmək məqsədilə qoyulan tələblər, eyni zamanda oyunlar vaxtı onlara yaradılacaq şərait və təklif edilən xidmətlər barədə ətraflı məlumat yer alıb. 650-yə yaxın ümumilikdə media nümayəndəsinin qeydiyyatdan keçməsi nəzərdə tutulub ki, onlardan da 400-450-yə yaxın yerli mətbuat nümayəndələri olacaq. Bura TV-lər də daxildir, fotoqraflar, operatorlar, müxbirlər və eyni zamanda 200 və 200-dən bir qədər yuxarı beynəlxalq mətbuat nümayəndələrinin qeydiyyatdan keçməsi nəzərdə tutulur. Mart ayının 31-i 2017-ci il tarixi akkreditasiyanın son tarixidir. Və mən xüsusi olaraq vurğulamaq istəyirəm ki, martın 31-dən sonra heç bir sənəd qəbul olunmayacaq.